əsəri dəsti xətti olan, Azərbaycan milli musiqisinin inkişafında əvəzsiz xidmətləri olan böyük sənətkar, xalq artisti Ağaxan Abdullayev haqqında danışacaq bugün. Vətən eşqi ilə yaşar, indi bütün insanlar verməyəm, məndə yona can kimi qurbanım var. Kəməndə bərdi gül təkin, tərində inci canlı. Neçə gün aləmin asutə gəlib oldum iqim, heyf ki bilmədilər Seyyid Rüsva kimi deyəm. Danya, danya, maney. Çox sağ olun. Təşəkkür edirəm hər birinizə ki, bizim təklifimizi qəbul edib gəlmisiniz. İlk sualım Vüqar müəllim. Bizim borcumuzdur xanım. Sizə olacaq. Necə oldu ki, dostluq münasibətiniz başladı? İlk dəfə Ağaxan müəlliminə vaxt sevmişəm, yəni onu deyim. Baba həyətimizdə idi, 5 mərtəbə tərəfdə. Bir də gördüm ki, qardaşım gilin, Mövsüm Əhməd gilin televiziyasına, televiziyonun 5 səs veriblər. Deyim, Ağaxan müəllim oxuyur, Rastın dilkeşini oxuyurdu, yəni şur dilkeşi yox, Rastın. Hər həyatımda belə deyərdim, az dilkeş etmişəm bir neçə. Belə düşünərim biz-biz oldu, belə, mən uşaqdan ki, muğam pərəstişarıyam. Məni o vaxtdan, necə deyərlər, o orbitinə saldı, əbədi peyk olaraq, Ağaxan Abdullayev sənətinin orbitində əbədi peyk olaraq qaldım. Məni əfsunladı. Xoşbəxtin anası rəhmətli, Allah ruhu şad olsun. Bacılarının rəfiqəsi idi, bizə tez-tez gəlirdi. Yəni, xoşbəxt onda balacı idi. Anam rəhmətli, xoşbəxtə dedi, kimin olsan? O da dedi, Ağaxanın. Anam bilə-bilə hər dəfə bunu didizdirirdi ki, xoşbəxtin belə fəxirlə, qürurlə, Ağaxanın oğlayan deməyi anama ləzzət edirdi. İndi olmasın, öpüb qucaqlayırdı. Sonra da ki, Əbilovarda Mədəniyyət evində xoşbəxtin anası müəllim işləyirdi orada. Qardaşım da orada müəllim işləyirdi. Ağaxan müəllim həmişə yoldaşdı, maşından gətirirdi. Maşından da götürürdü, gətirib qoyurdu bizə. Sonra da dalıcan gəlirdi. Mən də belə artıq Ağaxan müəllim fanatı idim. Axı qapıdan gəl, içəri gəlmirdi özdə. Sonra mən radioda işləməli oldum, Xalq Musiqisi redaksiyasında. Və Ağaxan müəllimlə dostluğumuz başladı. Bütün ailəmiz onu çox istəmişik. Bu balalarını da 4 oğlunu öz qardaşım uşaqlarından ayırmamışam. Bu gün də Allah haqqı. Xatirələrdən danışmışkən istəyərdim ki, belə bir sual verim. O üzün adı gələndə gözünüzün önündə hansı xatirələr canlanır? Atamın hansı sənətdə olmağına asılı olmayaraq və yaxud hansı xasiyyətdə olduğundan asılı olmayaraq atadır sənin başın tacıdır. O ki, qaldı, Allah rəhmət etsin, Ağaxan kimi bir atıya ki, necə onun Vüqar müəllimində sənəti haqqında danışdı, onun necə sənətkar olması haqqında danışdı. Yəni, əgər bir adam ki, öz sənətinə ucuna yanaşırdısa, sözsüz ki, ailəsinə də, yəni ki, çox böyük diqqət yetirib. Zabutalı adam olub, yəni, heç vaxtı biz 4 qərdəşik, yallah, hamının balalarını saxlasın, qardaşlarını saxlasın. Alacaq, sağ olun. Yəni, mən böyükəm qardaşların içində. Yəni, bizdə belə deyək də, hələ bir qayda qoyub ki, böyükdən kiçiyə xətir örmət var. Həmçinin də kiçikdən böyüyə xətir örmət var. Bunlar hamısı, necə deyərlər, onun tərbiyəsidir. Onun qoyduğu bir yoldur bizim üçün. Nəvələri var, Allah saxlasın. Hal-hazırda 7 nəvəsi var. Sağlığında 6 nəvəsi var idi. Atam rəhmətə gedəndə oğlumun 6-ya 7 yaşı var idi. Oturub ərdən danışanda görürəm, babasının adı çəkinəndə bunun gözləri dolur. Belə deyək, o məhəbbəti qazanmağa hər adamın işidir. Ailəsində. Ağaxan müəllim
Əziz rəhmətli Sovet küçəsində doğulmuşdu. Ana mülkündə Əliağa Vahidin doğulduğu evdə. Həmin evi Vahid gidi satmışdılar Arxan müəllimin babasına. Bəli, ana babasına. Ana babasına. O ocaqda nəsə var ki, bir ocaqda iki dahi doğulub. Axın Abdullayev sənətin özəlliklər, Ülviyyə xanım çoxdur biliriz. Sözü gözəl çatdırırdı. Əruzu bilirdi, qəzəli bilirdi, ədəbi tələffüsü bilirdi, orfeya bir əməl edirdi. Hətta orta registrdə, zil registrdə oxuyanda sözü aydın başa düşürdü. Bəmi də bağlı idi, bəmi də elə gəzişirdi ki, adamın ruhu titriyirdi. Axın müəllimin sağlığında bütün Azərbaycan sevirdi. Abşeron, Azərbaycan dövlətimiz də rəhmətli ümumili liderimizin ən sevdiyi sənətkarlardan idi. Düzünü deyək, özü ilə xarici ölkələrə Axın müəllimi aparırdı. Bir dəfə səhnə arxasında dedi ki, sən nə qədər əzəmətli səsin var. Axın müəllimin sənəti haqqında dissertasiyalar yazılmalıdır. Gənc xanəndələr mənimlə danışır ki, Vüqar müəllim, bu nədir, bu dahiymiş. Biz uşaq idik, qanmamışıq. İndi bütün gün Axana deyir, qulaq asırıq, Axın müəllimə, öyrənirik. Öyrənəndən sonra da bu nifası məktəbdir. 20-ci əsrin sonu 21-ci ilin yüzilliyin ən böyük xanəndəsidir. Bax, Axın müəllim heç vaxt və başqası və s. olmadı. Bax, başlayırıq 20-ci yüzillikdən Seyid Mirbabayevin İkbalı çıxıb, Əbdülqadir Cabbarovun, Cabbar Qaryağdı oğlu, Seyid Şunski, Xan Şunski, Hacı Üstüdən gəlirik sonra müasir dövrə qədər Yağub Məmmədov, bir çox sənətkarlar, Mütəllimov, xanəndələr də Axın Abdullayev. Axın Abdullayev, həmin Cabbar deyərdim, o siyahı var ha. Axın müəllimin sağlığında klassik idi. Hansı dəstgahı oxuyub, orada nəsə? Orada ürək qoyub, can qoyub. Zabulu var. İranda, bilirsiniz də, 40 milyon Azərbaycan, İran türkü var, Cənubi Azərbaycanlı var. Dediyi, Əzim Tarsalana, Tarıver Tarsalana, Ay Firu, səni məndən ürək, ayranın ürəyi parçalana. Mən bir dəfə İranda kaset dükkanından soruşdum ki, bu neçə milyon satılıb? Dedi, 2 milyon. 2 milyon biz nədir? Adı gəlməsinə. Dünya ulduzlarının kaseti satılırdı, 2 milyon bilirsiniz də. Yəni, Axan mənim bütün şərqi aləmində sevilən sənətkar idi. Məktəb yaratmış 19-cu yüzyılın sonu, 20-ci yüzyılın əvvəlində yaşamış, dahi muğam məktəbi yaratmış böyük sənətkar. Həqiqətən də bir çox xanəndələrin yetişməyində əvəzsiz xidmətlər olub. Alim Qasımov, Məhəbbət Kazımov, Elnarə Abdullayeva, Simarə İmanova, Xətai Haziyev, Nisbət Sədrayeva, Məmməd Nəcəbov, Hüseyin Məlikov, Bəyim xanım, bəli, Bəliyeva. Məhəbbət Kazımov rəhmətli mənə deyirdi ki, Axım, sənin dostum da Axım müəllim, niyə deyinəm mənim adımı çəkmir tələbələr? Deyirdim, dəstgah oxu çəksin. Deməli, onu belə mənəvi cəzalandırırdı ki, cəb dəstgah oxu. Axım müəllim istəyirdi ki, bütün tələbələri muğama xidmət edəsin. Ya, sağ olsunlar, mən belə verdiş üçün vasitəsilə o atamın tələbələrinin hər birinə də bir evlad kimi öz təşəkkürümü bildirirəm ki, müəyyən bir vaxt ki, atam həyatda yoxdur, amma yaddan çıxarmırlar, necə deyərlər. Sənətkar bugün aramızda olmasa da öz sənəti ilə yaşayır. Tələbələrindən danışmışkən istəyirəm sujetimizi izləyək. Elə Axın Abdullayevin tələbəsi Bəyim xanım öz xatirələrini bölüşüb izləyək. Axın Abdullayev sənətini hələ körpə ikən uşaqlıqdan çox sevirdim. Qismət belə gətirdi ki, bilirsiniz, mənim öz sənətə gəlişim də körpəlikdən başladı, 92-ci ildən. Allah ölənlərinizə rəhmət eləsin, mənim rəhmətli anam mənə apardı bir bladın orta ixtisas musiqi məktəbinə. Düşünmədən dedim ki, Axın müəllimin sinifinə. Çünki sənətinə, şəxsiyyətinə böyük bir sevgim var idi. Hansı, məsələn, el şənliyinə gedirdi, məni həmişə özü ilə aparırdı ki, deyirdi ki, həmişə bu dərsdəki muğam başqa, orada keçirdi o öz yerində. Amma deyirdi ki, bala, əsl dərs buradır. Çünki el şənliyində elə olurdu ki, bir dəstgahdan 5 dəfə, 10 dəfə istəyirdilər, səndən tələb edirdilər, sən də məcbur idin ki, o dəstgahları fərqli-fərqli avazlarla ifa edəsən. Usta dərindən ayvana Atalıq qayğısı çox görmüşəm. Çünki məni hər zaman hər şeydən qoruyub, artıq müəllim-tələbə münasibəti yox,
ata kız münasibəti vardı. Həmişə deyirdi ki, mənim kızım yoxdur, bəyim mənim kızımdır. Övladları da məni həmişə bacı kimi biliblər, bacı kimi nə vaxt nə olsa məsləhətləşmişik, bölüşmüşük. Nə qədər tanınırsan tanın, amma o insani keyfiyyətlərini qoruyub saxlamaq hər sənətkara xas olan bir şey deyil. Bunun bariz nümunəsi də mənə elə gəlir ki, onun dəfinində idi. Çünki hər birimiz buna gözəl şahid olduq ki, uşaqdan böyüyə, yəni kişilərin orada hönkürtülü ağlamaqları, inanırsınız mənim gözümün önündə də həm, yəni ki, sözümü nəyə gətirirəm? Bu sevgini süni şəkildə qeyri-mümkündür ki, yaradasan. Son günlərində mən daha tez-tez gedirdim onlara, çünki o hissi bir dəfə yəni anamı itirəndə yaşamışdım. Məhz o xəstəlikdən yaşamışdım və yəni bilirdim ki, onu özünə nələr çəkir, ona ailə üzvləri nələr çəkir. Yəni bunu keçirtmişdim, yaşamışdım. O baxımdan yəni mən daha tez-tez yanında olmaq istədim, daha tez-tez dəstək olmaq istədim. Təzə gəlmişdi Türkiyədən, getdim, dəydim. Dedi ki, bəyim, bəs baxdılar, dedilər ki, narahat olma. Onda boğazını falan biraz da sarmışlar falan. Dedilər ki, narahat olma. Artıq deyəsən düzəlirəm. Baxdım onun rəngindən, ruhundan, danışığından, gördüm ki, nəsə gözümə yaxşı dəymədi. Xoşbaxt ilə də dedim ki, nəsə ata məni açmadı da. Orxan toyuna bir həftə qalmış. İnanın elə hala düşdü ki də artıq tamamilə ümidimiz kəsilmişdi. Biz dedik ki, yəqin toya çatdıra bilməyəcək özünü. Çünki elə çağırdı, hamını vəsiyyət elədi. Allahın böyüklüyünə çox şükür. Bir həftə sonra ona elə bir güc verdi ki də, yəni o toyda o gəldi, axıra qədər də iştirak elədi. Onun heç kimdən umu küçüsü yox idi. Yəni elə söz-söhbətlərdən hər zaman qaçırdı və əlbəttə ki, bağışlamağı bacaran biri idi. Yəni ki, kimsə də ona gəldi, deyir də, əş, oldu, keçdi. Oldu keçdi. Yəni heç vaxt onun ucundan tutub belə ucuzluğa gedən xarakterdə deyildi o. Bir neçə şəkillərim də var, amma ki mən onu heç vaxt, yəni özüm üçün, öz xatirələrim üçün saxlayıram. Yəni o paylaşmağa əlim gəlmir, çünki baxmayanda elə bir düşünürəm ki, burdadır. Haradasa qastroldadır, gələcək falan, amma xatirələrə baxanda, şəkillərə baxanda təbii ki baxırsan ki, artıq yoxdur. Yadıma düşür ki, tələbəsi Elnarə Abdullayeva deyirdi ki, mənə ki, qar mənim. Məni İlk dəfə xaricə Axan müəllimi apardı. Gəlib o qədər duvar edirdi ki, mən Fransanı gördüm, gör hansı səhnədə çıxış elədim. Bir Füzuli mənim vaidi rəhmətli, bu yaxında rəhmətə getdi. Özü maliyyətçi idi, amma muğam həvəskarı idi. Xanəndələri yığırdı, sənət adamlarını. Ramazanında iftar süfrəsi verirdi. İftar süfrəsindən də sonra muğam ifasılığı gedirdi. Bütün sənətkarlar orada olurdu. Tələt Qasımov rəhmətli, Arif Babayev. Məclisi də bizim rəhmətli Vasim Məmmədəliyev akademiklə ikimiz aparırdıq. Sonra bu buru gənc xanəndələr. Bir gün Axan Məmək gəlmişdi, dişini çəkdirmişdi. Güclə danışa bilmirdi. Buna növbə çatanda dedi, mən oxumuram. Yaqub Məmmədov da rəhmətli çox ürəyi təmiz adam idi. Özü də Axan müəllimi çox istəyirdi. İndi ikisi də o buru dünyadadır, ikisini də ruhu şad. Güclə dedi, Axana ki, oxumalsın. Arif Məmmədə Babayev dedi ki, Axan, hacı dur oxu. Hamımız düşdü, oxu. Deyir, dişim o can-candan ayrı deyir. Bu deyir, dişim ağrıyor. Hamımız istəyirik buna qulaq. 250 nəfərdə burada ziyalı var. Axan mənim durdu, başladı Mirzə Hüseyn Səgahı. Ortada modulyasiya elədi Humayunla. Çox çətin deyir biriz. Qutardı Şəhdli Şahnazla. Üç dəstgahı birləşdirdi. Canı ağrıyor. Yox, bu adamda bir rəhmətli Məmməd Bağırda var idi. Sabir Əliyev də bir də Axan mənimdir. Muğamdan muğama modulyasiyanı elə keçirdi. Başqa xanəndə müğənnilər axı deyir, ansambula saxla, indi kökü dəyiş. Yoxda açığı da, indi nə olsun muğamı əzbərləyib oxuyurlar, çərəsi var xaric oxuyur, eləsi var ritmi yoxdur. Bunda ritm də yerində, yəni mikro deton ola bilməz də Axan müəllimdə. Bu qutaranda 250 nəfər qalxdıq ayağa hamımız. O rəhmətli Füzuli müəllimdə o video var. Alqışlarla əl çaldıq. Qışqırıb, bravo, bravo. Azərbaycanın da bütün bölgələrindən orada var. Yəni, bu cür diş həkimindən gəlmiş adam belə möcüzə idi də, ilahi vericisi idi. Mən deyirəm ki, gözə gəldi o, nəzər apardı onu. Ağaxan müəllim həqiqətən də böyük sənətkar idi və onun ifa etdiyi muğam dəstgahlarının audio və video yazıları Azərbaycan televiziyasının qızıl fondunda saxlanılır. 95-ci ildə böyük dahi şairimiz Məhəmməd Füzulinin 500 illiyinə mahnı yazdım. Rəhmətli Nailə Mir Məmmədli musiqisini, sözlərini də mən yazdım. Ya Məhəmməd Füzuli. İlk bəstəkar mahnısı kimi fonda, qızıl fonda daxil oldu.
ve deyirdim ki, şahane oxudu heyrətamiz. Mən o vaxtacan Alxan müəllimi böyük sənətkar tanıyırdım, ama bunda belə dəhşət musiqi duymu, musiqi qabiliyyəti, rusca sluq deyirlər, belə bu peşəkar olmağı məni möcüzəyə getirdi. Bu məşqə gəlmədi. Evdə biz Firuz Əliyevlə məşq elədik, sonra Məhməd Başqanovun ansambliyində, Möhlət Müslümovcilə. Mən getdim məşqə, Alxan müəllimə vermişdim mahnını, məşqə gəlmədi. Mən məcbur oldum, özüm ansambla musiqini öyrətdim. İndi mən nigaranam ki, bu xoşbəxt məşqə gəlməyib. Azərbaycan Televiziya Radiosu səs yazma evi var, Pialetov deyirik. Qış ayıydı, rəhmətli paltosunu da attı, studiya soyuq idi. Tahir Əşbər də rəhmətli bizim gözəl bəstəkarımız səs rejissoru idi. Alxan mənim keçdi, Tahir Əşbər dedi ki, sınaq oxu bir dənə. Mən də qulağına dedim ki, məşqə gəlməyib. Yəni düzünü deyirəm, bilmirəm necə olacaq. Keçdi bir dənə sınaq oxudu, sonra yazaq. Tahir Əşbər rəhmətli idi, əla, ehtiyac yoxdur daha oxumağa. Necə oxudusa, orada tutun Mənsuriyyə pərdəsini, necə Zəngüləni vurur, necə yanıqlı oxuyur, elə bir obraz yaradır ki, elə bilirsən Məhəmməd Füzuli sağdır və bizim müasirimizdir, çağdaşımızdır. Xoşbəxt bəy, bugün atanızın yoxluğunda ən çox nə üçün darıxırsınız? Hər birimizin daxilində hələ bir şeylər var ki, onu nə qardaş, nə bacı ilə, nə evladına, onlar bölüşmək olmur. Onlar pünhan qalmalıdır, onlar bölüşmək. Yəni ki, ya ana ilə bölüşə bilərsən, ya ata ilə bölüşə bilərsən. Onlar da ikiyə bölünür. Ana ilə bölüşən sirlər var, ata ilə bölüşən sirlər var. Yəni, bax, həmin o şeylər var ki, belə deyək ki, o sənin, ondan sonra Allah indi nə qədər ki, ömür qoyub, belə deyək, o mənən, onlar içimdə elə o, öz düşüncələrimdə qalacaq. Çünki ikinci, yəni atamdan sonra ikinci elə bir şəxs yoxdur ki, onları onunla bölüşə bilim. Və yaxud müəyyən bir işlər var ki, məsləhət almaq istəyirsən. Yəni ata qədər düzgün məsləhət verən olar, yəni məni də bugün atam qədər tanıyan yoxdur həyatda. Və mənim də belə deyək ki, bölüşmək üçün ikinci bir, hələ bir adamım yoxdur. Allah qardaşlarımı mənə çox görməsin. Amin ilahi. Bəyax, Vüqar mənim qeyd etdi ki, ailədə bugünləri bəli qardaşlarımın və yaxud ailəmin böyüklüyü mənim boynumdadır söhbəti. Yəni, mən böyük olduğuma görə. Onların hər bir, Allah dərd qismət eləməsin, hər bir problemi, hər bir danışığını o mən qəbul edib və onlara bir məsləhət verməliyim. Adamın özünün də bəzən o məsləhətə ehtiyacı olur. Allah bunlara can sağ versin. Alxan mənim dünyasını dəyişəndə, xoşbəxtində onu qeyri təvazu şarlıq edib deyə bilməz. Bütün övladlarını istəyirdi, fərq qoymurdu. Amma xoşbəxt evin böyüydü də. Birisi özü xoşbəxt vaxtı ilə çox məşhur bir müğənni olub da. 6 gün sarayın, Heydər Əliyev sarayında konsert olmuşdu. Ayqız sən oyna, İncəbel oynasın, xoşbəxtin mühansı dəb düşmüşdü. Hətta eşitdiyimə görə bir gün sarayın şüşələrini də sındırmışdılar. O qədər bilet almağa gələnlər. Sonra xoşbəxt elə oldu ki, universitetin tarix fakültəsini bitirdi, başqa sahəyə getdi. Alxan müəllim dedi ki, bir evdə bir oxuyan olar, belə zarafata saldı. Amma xoşbəxt elə müğənni olsaydı, xanəndə elə Alxan məktəbi keçmişdi. Devam eləyərdi, tələbələrdən danışmışdı. Bir dənə bunu deyim, bir dənə bu ailəyə təşəkkür edirəm ki, Alxan müəllim sağlığında, mən ondan kiçik olsam da, bütün məclislərdə mənə sözü verərdi, mən açardım. Hətta bir gün nəvəsinin kiçik toyunda zəng vurdu, çağırdasan, dedim, gəlirəm də. Dedi ki, tez ol, gəldi. Deyim, mən toyu mənə aparacağım. Mənə demir. Gəldim, gördüm ki, 500 adam mənə gözləyir. Çox pis oldum. Alim Qasımov toyu idarə elədi. Mən də aparıcı kimi. Yəni, hörmətimi saxlayırdı. Və niyə mən bu köyrəldim, sevindim və xoşbəxtə sağ ol deyirəm. Axa mənim dünyasını dəyişsə də ruhu şad idi. Gözəl, şahanə toydu. O ənənə saxlandı ailədə. Yenə toyda iş sözü mən dedim. Hikmətə xeyir duvanı Vüqar əmsi verdi. Alxan müəllimlə bağlı olaraq digər oğulları da öz xatirələrini bölüşüb onu izləyək. Müdrik, uzaq görən bir insan idi Alxan Abdullayev. Hər dövrə uyğunlaşa bilən bir insan idi. Çünki biz dörd qardaşıq, bizim böyük qardaşlarımızla aramızda yaş fərqi çox olmağına baxmayaraq. Amma Alxan Abdullayev bizim dördümüzə də elə bir tərbiyə verib ki, bizdə hər gün ərzində axşam saatlarında sırf bir saatı atam ayırırdı, bizə öyüd nəsiyyət saatı idi. Bir saat, necə deyim, bir iclas keçirdi bizə. Hər xırda bir nüansları bizə başa salırdı. Qapı səsi gələn kimi biz hamımız ayaq üstə durmalıydıq. Və ondan sonra özə eləşəndə otururduq, yəni istədiyimizi ona rahat şəkildə çatdırırdıq, deyirdik.
Yəni özü o səmimiyyəti bizlə yaradırdı. Axan Abdullayevin oğlu olmaq özü bir məsuliyyətli bir işdir, məsuliyyətlidir. Yəni o baxımdan ki, sən hər bir hərəkət və hər bir şübhə fikir verməlisən. Mənim üçün, mənim atam mənim idealımdır. Heç vaxt mənim qəlbim qırmırdı. Xahiş edirdim ki, ata biz qaval ifa eləmək öyrənmişəm, bir göstərim sənə, bax gör necədir. Nə qədər yorğun olsa da bildirmirdi mənə, deyirdi, yəni gətir ifa elə qulaq asım sənə. Bir yaş dövründən sonra oğlan uşaqlandı, səs dəyişimi dövrü gedir. Ona görə mənə kəmança alətdə yönətdi. İndi də hal-hazırda Bülbülad Nuri Təhsilat Musiqi Məktəbində dərs deyirəm, müəllim vəzifəsində çalışıram. Məni kəmança ifaçısı kimi yetişdirdi, qardaşım da tar ifaçısı kimi. Dostları gəlirdi bizə, Allah can sağlığı versin, Firuz Əliyev, xalq artisti, böyük sənətkarımız tarzı, Allah rəhmət eləsin, Ədalət Vəzirov, böyük sənətkarım. Bu xatirələr yadımda qalıb. İsmail Həmidov, Minazım Əsədullayev, yəni bunlar atamın dostları olub. Bunları yəni indi görəndə elə bilirəm ki, əmilərimi görürəm, o xatirələrə yenə bağlanıram. Firuz Əliyevlə biz eyni binada yaşayırıq, hərdən qarşılaşırıq. Uzaqdan görəndə onu uşaqlıqda ki, necə qatırdım, indi də qatıram qabağına. Tərəhüm eylə qaşların açıq sinəndə lalələr, dedim dedin ki, aşiqin gərək sərəfraz olmasın. Nə olar ki, səndə dilbəra, bu olmaz, olmaz, olmasın. Göz açıb evin içində sənətkar görmüşəm. Hara gedmişiksə, hörmət, izzət. Uşaqlıqda insan fikirləşir ki, elə bu mənim özümə görədir də. Mənə də hamı görür, qaçır qabağıma, məni hörmət edirlər, hörmətlə, izzətlə qarşılayırlar. Müəyyən bir yaş vaxt keçdikdən sonra başa düşürsən ki, bunlar hamısı sənə görə yox, sənin atava görə imiş. Atamın yoxluğunda onu daha çox başa düşdük. Qərar tuta bilmirdim dəstə, çalışırdım ki, son dönəmlərimi, son vaxtları atamla bir yerdə çox vaxt keçirdim. İnsan ona alışmır. Sən gəlirsən evə, ata evdə, yəni müəyyən müddətdən sonra yoxdur artıq. Çox çətindir. Bugün mən öz ayağım üstə dura bilirəmsə, mən ona borcluyam. Atam üç qardaşımın xeyir işini, belə deyək də, toyunu görmək nəsib olmuşdu. Amma mənim toyumu görmək atama nəsib olmamışdı. Bircə ondan nigaran idi ki, mən onu hiss edirdim. Çalışırdı ki, mənə bildirməsin ki, mən də haradasa narahat olaram. Ürəyimdə bir nəsə bir pis nöqtə kimi qalar. Elə hallar olur ki, necə deyim, atamızı günün işığında çıraqla axtarırıq ki, bir sualım var, atama vermək istəyirəm, amma mən onu tapa bilmirəm, sənətimlə bağlı. Çox belə peşmanlıq hissi yaşayırıq ki, kaş ki, sağlığında bu sualları ona verərdi. O qədər məqamlar var ki, onların cavablarını ondan almaq istərdim. O qədər suallar ürəyində qalacaq. Morxan toyunda bir səhnə oldu. Axan mənim gəldi əlil arabasında toya. Toydan 10 gün sonra rəhmətə getdi deyirsən. Getdim görüşmə, məni görəndə elə sevindi. Öpdüm onu, mənə belə elədi. O belə eləyəndə ürəyim sancdı, sağollaşdı. Sonra Arif Babayev əyildi öpdüyümü, Arif Babayevin əlindən öpdü. Əlindən öpəndə mən dəhşət çox ağlamaq tutdum. Mən Təyyar Bayramovla Əməkdar Artistxanında çıxdıq payəyə, bəlkə yarım saat ağladıq. Sonra mən o səhnədən sonra mən daha toyda otura bilmədim. Fayədə oldum. Yəni çox dəhşətli səhnə idi. Bir dənə də onu demək istəyirəm ki, 50-liyində iştirak eləmişik, gözəl keçib. 60-liyində Filarmoniyada, sonra restoranda ziyafət. 65-liyində Türkiyədə xəstə idi. Həyat yoldaşı ilə orada idi. Biz ona bir gözəl yubiley elədik, canlı. Alim Qasımov, Səkinə İsmailova, mən, Firuz Əliyev, İsmail Həmidov. Orada Alim Qasımov da bir əfşar oxudu. Özü deyiləsə bilmədim. Firuz çaldı, elə əfşar çıxdı. Çətin oxunamı, heyrətamiz bir ifa elədi. Mən də orada ağlamışam. Biz burdan Axan müəllimi salamladıq. Hamız deyə, Axan müəllim, sənə can sağlığı. O, heç, bəlkə də həmin vaxtı yox. Sonra baxmışdı. Yox, həmin verilişə baxdı orada. Hələ canlı baxmışdı. İndiyəcə mənə qalmışdı ki, görəsən, baxıb baxmayıb. Yox. Belə də, Hikmətin toyu da. Gözəl keçdi, sağ olsun dostları, qohum əqraba, amma Axan əvəzi xoşbəxtin sayəsində. Axan müəllimin, məsələn, yeri görünsə də, xoşbəxt elə bir qardaşına şahanə toy təşkil eləmişdi ki, heç hiss olunmadı Axan müəllim yoxdur. Yəni, bu, Allah can sağ olsun, xoşbəxtə. Böylükdə nəsli olmayasın. Sağ ol, minnətdaram. Bilsiniz, ataların bir gözəl sözü var, deyir, tək əldən ses çıxmaz. Allah atama rəhmət eləsin, atam mənim üçün gözəl qardaşlar qoyub gedib.
dördümüzün de sözü birbirimizi boğazından geçir. Emirler de sağ olsun. Elbette. Can sağ olun. Allah can sayısın. Yani ki Allah saxlasın Minaxan kardeşim. Minaxan kardeşimin de büyük zähmeti var o toyda. Orxanın da böyük zähmeti var. Hikmetin elə bəyin özünün də hörməti var. Yani ki biz necədir? Bunlar hamısı tek bir nəfərlə olmur. Allah qeyd etdiniz. Allah mənim əmlərimə də can sağlasın. Allah onları böyüklükdən istəyənəməsin. Atam böyük kardeş olub. Yani ki 12 uşağın içində ən böyüyü mənim atam olub. Biz görmüşük ki bizim əmirlərimiz necə atamıza kiçiklik edirlər. O da hala geldin, aile terbiyesi. Yani. Bu insan bir tane xeyirden, şerden kalmır diye. Təsəvvür edirsiniz ki, elə vaxt olub ki, görüşmüşük, akşam bizi toya çağırırlar, gündüz yasa gedmişik. Mənə deyib ki, Vüqar, mənim akşam toyum var məsələn. Biz səndə Başkəntdən de tez gelməlidir. Üçdə olmalıyam Türkçe. Biz bu pulu mütləq sal mənim. Deyirəm ki, eşi salma, yox. Alaba, bunu mənim adıma yazdır. Bizim böyük şairimiz Ramiz Röşen anası rəhmətə getmişdi. Axa Məmnədə Ramiz Röşen Əmircanda qonşudular. Həm də bir məktəbdə oxumuşdular. Bəs gəlim gedib bir yerdə mütləq dedi. Nə danışırsan? Gəldim darvazana döydüm. Rəhmətli artıq xəstə vaxtıdır. Getdi bir saat mənimlə yasda oturdu. Məsələn öz canı ilə əlləşirdi amma yenə yasdan qalmırdı. Bu xeyirşər adam idi. Bəs xəstəliyin necə oldu ki öyrəndiniz? Yüngülvari belə deyək ki gripdən sonra çox vaxtı qrip xəstəliyinə görürsünüz ki, asla fəsad qalmışdı. Fəsad qalır görürsünüz də. O da belə deyim, onu düzgün müalicə etməmişlər burada. Səhv müalicə. Səhv müalicə nəticəsində əmələ gəlmişdi. İndi həkimlər məndən yaxşı bilir. Mən də sadəcə bütün bir dənə mən izah edirəm. Burdan deməli qripdən sonra fəsad vermişdi üz üstüyəm. Xoşbəxt. Deyəsən sözümü kəsdim. Yox, nə olacaq? Burdan bu qulaqdan ağza gedən yolda iltihab əmələ gəlmişdi. Burada mənim hansı həkimi Allah insaf versin, gedir başlayır səhv müalicəyə. Həkimlərin səhv müalicəsi gətirdi o zəhər mara çıxartdı. Axırda da ki biz 6-7 il əziyyət çəkdi. Haçan bunda problem? 62-də filarmoniyada oxuyanda yubileyinde mən gördüm nəsə. Elə bir bunda nəsə var, bildiniz də necə? Gördüm elə bir eşitmə kimi. Onda səsi işləyirdi amma. Gecədə sonra səsi də. Amma mən bir şey deyim də, ses tellərində ümumiyyətlə heç nə yox idi. Bəzi görsən mənə də biraz kırıldı başdı, kırıldı var. Suallar verirlər ki, görürsünüz ki, biz boğazında mı ses? Xeyr, yo, boğazında heç nə yox, yox idi. Sadəcə o nazofaring istəyirlər o xəstəyi də, belə deyək, o burun arxa divarında əmələ gəlmişdi. Və adicə insan görür ki, burnu tutulanda səs dəyişilir də. Elə də, qrip olanda səs dəyişilir. Hə, yəni ki, belə deyək o idi. Qalan da ki, mən bir söz deyim sizə, yəni ki, o Allaha qurban olun, Allahın yazısına pozu yoxdur. Bir vaxt var da, zaman var. Və onu qəbul eləməliyik ki, nə qədər çalışsan da, o vaxtdan öne keçə bilməzsən. Heydər Əliyev Fondunun maliyyə dəstəyi ilə Türkiyə və Almaniyada da müalicə alıb. Mən ona birinci dəfə dedim ki, Almaniya getir, deyə gəlsə əzər versə mazal, amma ölkənin vitse prezidenti Mehriban xanım, Axan mənim xəstələnəndə də qayğısını göstərdi, onun müalicəsinə, xaricə göndərilməsinə, sənətinə və bəlkə deyərdim ki, yeganə sənətkarlardandır ki, onun dəfninə gəlmişdi Əmircan kəndində. İzdiham idi, mən deyərdim ki, hər sənətkarı itirəndə xalqımızda belə izdiham az olur. Ölümünə az qalmış, Məştağada bir toyda xahiş elədik, oxudu. Sən yox, Seyid Mirsə Quluginin bası, nə qədər elədilər, dedi, oxumuram, axır əl çəkmədik. İnanın ki, o halda xoşbəxt. Elə oxudu ki, biz mətər qaldıq ki, bu xəstəliyinə bu necə oxuya bildi? Çox yox da bir 10 dəqiqə. Durum deyim, indi dəstgah oldu, yox. Yəni, ölən günə qədər xoşbəxt düzdür, səsi yerində idi. Amma xəstəli imkan vermirdi olsun, bəli. Səsi yerində idi. Xoşbəxt bəy, sizi atanıza çox bənzədirlər. Bu zaman nə işlər keçirdirsiniz? Anama qayıtdım bir gün, dedim ki, inciməyinəm də, xətirə deyməz, amma mən atamı səndən çox istəyirəm. Hindi peşmanam da. Çəşdiməzdim. Hə, hindi o sözümə görə peşmansızı çəkirəm, amma atama o qədər məhəbbətim olub ki, mən yadıma gələndən istəmişəm ki, atama bənzəyim. İdealın atı olub. Bəli, xasiyyətim, danışığım, özümə aparmağa çalışmışam, ona bənzəyim. O qədər böyük məhəbbətim olur. Yəni, indi də kimsə deyəndə mənə ki, yəni, sən
atama daha çox bənziyirsən. Sözsüz bir içimdə qürur hissi var. Yəni ki, özümü xoşbəxt hiss edirəm, həqiqətən ki, şükür Allah'a ki, mən hələ ona oxşayıram. Hələ onun kimi xətirli, hörmətli köçüm bu dünyada. Gülbiyə xanım, bir fakt öyrəndən sonra üst açıldı. Bu çox səxavətli insan idi, xanımdır. Bilirsiniz də, həmişə kasıb küsubu əl tutan, qazandığından. Adicə bir dənə faktı deyim, Axın müəllim rəhmi dünyasını dəyişənəcən, tutalım 1000 toy oxumuşdu, 2000-in də onun sayını bilmirik. Bütün toylara mən neçə dəfə toyda olmuşam, pul salırdı. Qazandı, özü yaxşı pul salırdı. Yəni, belə xanəndə yoxdur ya, oxuyur, özü heç bir pul danışmırdı ki, ayıbdır. O boyda sənətkar toya pul danışmırdı. Ağa müəllim eyni zamanda pedagoji fəaliyyətlə də məşğul olub. Bildiyim qədərilə 1977-ci ildən etibarən ömrünün sonlarına qədər Asif Zeynallı adına musiqi məktəbində dərs deyib bu anla. Bir kasıb arvad gəlib dərsdə, deyim mənə kömək edin, maddi yardım. Dilənçi dövmüş ha. Ağa müəllim cibindəki çıxardı bütün pulları verib ona. Sonra gedib mühasibin yanına. Deyib, bundan sonra heç kim bilməsin burada, maaşımı gələcək bu arvada verirsin bu qadına. Mən daha maaş almayayım da, o toydan qazanır da şükür Allah'a açıq. Həmin qadın nəvələri böyüyüblər, başlayıblər indi işləməyə 5 maaş, 3 maaş pul qazanmağa. Gəlib özü gəlmişdi, atam görüm, demişdi ki, biz bu vaxt deyəcən, sən eləmirsən ki, amma ki, Allah saxlamışlar, böyüyüblər. Yəni ki, evə qazanc getirirlər, yəni belə bir şey olmuşdu. O üzün sənət dostu Mənsun İbrahimov da öz təsiratlarını bölüşüb, izləyək. Mən cavan bir oğlan idim. Asif Zeynallarla Musim Mektəbində dövlət imtihanı verirdim. Bəhrəm müəllimi mənə axıra qədər qoymadı ki, mən mahuri axıra qədər oxuyum. Orada komissiyanın üzvlərinə dedi ki, niyə bu oğlan incidir? Bu elə hazır xanəndədir. Axın müəllim Azərbaycanın böyük sənətkarıdır. Və təbii ki, mən ilk dəfə onu efirdə görmüşəm yəni. Mən Vahid müəllimin tələbəsi oldum və Vahid müəllimin də Axın müəllim tələbə yoldaşıydılar. Bizim sinifimizə gəlirdi. Sonra mən onların Axın müəllim sinifinə gedirdim, otururdum tez-tez. Onun gənclərə qarşı çox böyük diqqəti qayğısı vardı. Yəni, böyük şəxsiyyət idi, böyük insan idi, böyük xanəndə idi. Sonra olub dəfələrlə mən Axın müəllimdən xarici səfərlərdə yol yoldaşı olmuşam. Almaniyada, Türkiyədə və digər ölkələrdə. Seçilirdi hamıdan. Dəfələrlə Axın müəllimdən biz Azərbaycan bölgələrinə gedirik. Çünki biz 2005-ci ildən başlayaraq Muğam televiziya müsabiqəsində münsif yoldaşı olmuşuq. O dünyasını dəyişənə qədər. Hər dəfə ona qarşı olan xalqın mən ümum xalq sevgisini, istəyim, məhəbbətin görmüşəm. Və o qədər sadə bir insan idi ki, uşaqla uşaq, böyüklə böyük idi. Heç vaxtı heç kim danca danışmazdı. Mən onu bir dəfə qeybət elədiyini görmədim. O, sənəti kimi də şəxsiyyəti də çox böyük idi. Bizim biraz yaş fərqimiz olmasına baxmayaraq, biz ona dostluq eləyirdik. Mən onu həmişə mənə dedi, sən mənim balaca qardaşımsan. Balalarını mən xeyir işində iştirak edəmişəm, o gözəl ataydı. Çox təəssüf ki, o çox tez xəstələndi. Mən heç vaxt görməmişəm ki, Axın müəllim o ifasında elə belə yolu versin. O, mən deyərdim, o canın qoyurdu ifada. Müsabiqə Axan müəllimsiz olubdur. Mən hər dəfə o müsabiqədə oturanda onu yeri görsənir orada. Baxmayaraq ki, onun səhhəti yaxşı deyildi, biz onu bilirdik. Sən çox pis olurduq, amma o zarafatından qalmırdı. Və son müsabiqədə dedi ki, çıxışında belə dedi ki, yəqin ki, mən növbəti müsabiqədə olmayacaq. Və o söz mənə çox pis təsirlədi. Hamı tərəfindən arzulanan insan idi. Bax, mən bunu deyə bilərəm ki, adi insanlar tərəfindən də, sənətkarlar tərəfindən də o insanlara qarşı çox diqqəti idi. Heç kim incitməzdi, heç kimin qəlbinə dəyməzdi. Mənim üçün o bir nümunə idi, bilirsiniz. Çox etibar insan idi ki, heç vaxtı, məsələn, çağırılan yerə ərinməzdi. Son vaxtlar biz çox gedirdik, məsələn, indi gənclərin toylarına da gedirdik. Hara gedirdim, Axın müəllim gördüm oradadır. Baxmayaraq ki, onun 1000 dənə işin arasında vaxt eləyib, o gəlib, o toy təbrik edirdi. Mən ondan çox şey öyrənmişəm. Mən onu özümə həmişə bir həm böyük qardaş, həm bir mənəvi ustad hesab eləmişəm ki, Axın müəllim yəni mənim üçün bir nümunə götürəcəyim bir sənətkar olur. Yəni belə sənətkarlar az olur yəni. Məsələn, görürsün birinin sənəti var,
məsələn, insanlığı biraz zəifdir və yaxud biraz eqoistliyi var. Amma bu insanda Allah hər şey vermişdi bu insana. Bu insanda çatışmaya bir cəhət yox idi. Axan müəllim xalqın qəlbində özünə bir heykəl qoymuş bir sənətkar. Həqiqətən də Mənsum bəyin dediyi kimi xalqın qəlbində yaşayır. Bəs o üzü yenidən görmək şansınız olsaydı, ona nə deyərdiniz? Vallahi deyərdim ki, niyə bizi tez tərk edin, o da Allahın işinə qalır. İşidir də, mən elə bir dənə qüsuru olmadı ki, bir dəfə xətimizə dəymədi, küsmədi, nəsə sözü yerində deyim ki, deyərdim ki, ay həci, niyə belə elədin? İnsanın böyüyü üzr istəməkdi biriz. Bir nəfər mənimdən film çəkirdilər 96'da. Orada bir redaktorla zarafat eləmişdi. Ya Məhəmməd Bizur necə? O redaktor Axandan incimişdi həcidən. Deməli, Məkkiyə dedi ki, gəldi mənim mahnılarımı çəkildi. Sonra hamımızla qucaqlaşıb öpüşdü ki, səhər Məkkiyə gedirəm ziyarətə. Həmin redaktora gəldi, dedi ki, üzr istəyirəm, məni bağışla, halallıq ver. Yəni bu insan üzr istəmək, kiməsə bağışlamaq demək onun böyüyüdür, bilirsiniz. Deyir ki, filan kəsin bir eybi var, o da eybsizliyidir. Axan təzdən görsəydim, heç nə o qədər sevinərdim ki, dünya mənim olardı. Onu elə öpüb bağıma basardım, heç sevdiməzdim. Deyilət şeylər var ki, o burada demək olmaz onu. Bütün məclislərimdə 35 yaşımda Axan oxuyub. Yəni, böyük qardaş kimi ailə üzvmüş. Yümləyimlərimdə oxuyub. Toyumun əsas xanəndəsi üzr istəyirəm. Axan müəllim olub, tarcamacı. Mənim elə bir ailə məclisim olmayıb, şad günüm olmayıb ki, həmişə Axan müəllim böyük qardaş kimi gətirib. Mənə də ondan kiçik olsam da həmişə sayıb. Onun yeri görünür. Həm sənətdə görünür, həm insanlıqda. Yəni, Axan kimi adamlar, onlara ata kimi, mənə də qardaş kimi, dost kimi. Dost kimi. Yəni, Axan həm də sənət aləmi deyərdim, boş qaldı. Muğamımızın sütunu getdi də. Allah yerdə qalanlarımız. Allah yerdə qalanlara can sağlığı versin. Hər dəfə özümüzə borc bilirik ki, o üzlərin məzarını ziyarət eləyək. Bu dəfə əməkdaşlarımız Axan Abdullayevin məzarını ziyarət eləyib, izləyək. Mən bilmirəm ki, şöhrət nə olan şeydir. Mən elə sadə bir insan, bu xalqımın sadə bir oğluyam. Ona görə xalqın sənətkarı nə qədər şöhrətli olsa yenə xalqındır. Bu xalqdan ayrılmamalıdır, seçilməməlidir. Bir ata itirdim, gül tək həyalı, məni fikirləşir, duyanım getdi. Bir ata itirdim, el tək harı xalı mənim, o həyalım, həyatım getdi. Bilin ki, ay əlləri bugün. Mənim atam getdi. Keçilməz körpüydü yanılmaz qala. Bir günün içində ayaqa düşdün nə hala. Dedin nəyim var ki yatına. İstədim yuxudan oyanım getdi. Gördüm ki ay əlləri oyatam getdi. Balam, balam. Qəlbə toxunma yuyanım getdi.
Mən heç bir vaxt peşmançılıq çəkməmişəm. Həməşə sənətimlə sevinmişəm. Həməşə sənətimlə mən fəxr eləmişəm ki, şükür Allaha ki, mən bu sənətdə olmuşam. Çünki o qədər ağaxanlar var. Yəni, hamısı xanəndədir. Hələsinə Allah-u Teala bir yolla ruzu verib. Əncə mən ağaxanı Allah-u Teala fərqləndirib. Bizə doğma olan insanları bu istə deyil, o istə görmək həqiqətən də təsir edicidir. Sizə doğma olan o yüzlə üz-üzəsiz. Baxıram gələndə prodüser bizdə zəng eləyən çox gözəl, orijinal, təsirli ötən verilişlərdə də biraz kədərli məqamlar da var amma o kədər həqiqi kədərdir elə sənətkarlardan eləyirsiniz ki doğrudan da erkən dünyası dəyişmiş onların və boş adı adamlardan eləmiş həqiqi istədi Allah beşisi olan sənətkarlardan eləyirsiniz və bu təəssüratım da oxşar da ki bir anlığa Axın Mərmə oxşadı. Veriliş bugün Axan Mərmə layiq verilişiydi. Ümumiyyətlə, hər kim Axan Abdullayevi yada salırsa, sağ olsun. Mən onun bir dostu kimi təşəkkür edirəm. Vüqar Mərmə, sağ olsun ki, vaxt ayırıb atam haqqında verilişə gəldi. Sevinclə, şərəflə. Sağ ol. Mənim, yəni ki, belə uça-uça gəlmişəm. Axan Mərmə ruhu qarşısında baş əyirəm bugün. Minnətdaram, minnətdaram. Sizə də minnətdaram. Kanalımızın rəhbərliyinə də minnətdaram ki... bu veriliş atama həss etmişsiniz. Abdullayev ecazkar səsi ilə xalqın sevgisini qazanıb. Bugün bizimlə olmasa da, hər zaman yaddaşlarda qalacaq. Çünki əsl sənətkarlar ölmürlər, sənəti ilə daima yaşayırlar.